Avqust ayının 30-undan etibarən Qarabağda yaşayan ermənilər Laçın dəhlizinə alternativ yoldan istifadə etməyə başlayıblar. Yoldan istifadə ilə bağlı videonu Azərbaycanın Almanya'daki səfiri Nəsimi Ağayev öz Twitter hesabında paylaşıb. Görüntülərdə erməni sürücülərin Rusiya sülh məramlarının müşahidi ilə yoldan istifadə etdiklərini görmək olur. Xatırladaq ki, Ermənistan mediası daha əvvəl Laçın dəhlizinə alternativ olan yeni yolun avqustun 30-u axşam saat 20-də nəqliyyatın hərəkətinə açıq olacağı barədə məlumat yayıb. Bəs Laçın dəhlizinə alternativ olan yeni yolun açılması Azərbaycana nə verəcək? Əvvəla nəzərə almaq lazımdır ki, Laçın dəhlizinin qapadılmağı və Laçın alternativ yolunun istifadəyə verilməsi Azərbaycanın növbəti diplomatik qələbələrindən biridir. Ümumiyyətlə, 2020-ci ilin 10 noyabr bəyanatında Laçın dəhlizinə alternativ yolun yaxın 3 il ərzində istifadəyə verilməsi nəzərdə tutulurdu. Lakin Azərbaycan dövləti burada da çevik və operativ davranaraq vaxtından bir xeyli əvvəl yolun tikintisini başa çatdıraraq erməniləri Laçın, Zabuq və Sustan məcburi şəkildə çıxarmağa nail oldu. Nəzərə almaq lazımdır ki, yeni alternativ yolda ümumiyyətlə nəzarətin necə tətbiq ediləcəyi ilə bağlı hələ konkret ortada müddəalar mövcud deyil. Cənab Prezidentin bununla bağlı dəfələrlə iradəsi olubdur. Əgər Zəngəzur dəhlizi açılacaqsa və Zəngəzur dəhlizində gömrük, keçid və s. Ermənistan belə haqsız tələbləri reallaşmayacaqsa, o zaman Laçın alternativ yoldan da sərbəst istifadə edə biləcəklər. Əgər Azərbaycan Zəngəzur dəhlizində hansısa gömrük əməliyyatlarına tabi tutulsalar, mən belə hesab edirəm ki, Laçına yenidən alternativ yolda da eyni qaydalar tətbiq edilməlidir. Bu türlükdə Laçın alternativ yeni yolun istifadəyə verilməsi regionda bizim şərtlərimizi diktə etmək üçün bizə əlavə vasitələr və imkanlar yaradır və mən belə hesab edirəm ki, yaxın zamanlarda bu yeni yolun necə istifadə olunması ilə bağlı Azərbaycanın rəsmi mövqeyi bütün ictimaiyyata açıqlanacaq. Qeyd edək ki, Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisinə 2021-ci ilin iyul ayında başlanılıb. Yolun ümumi uzunluğu 32 kilometr təşkil edir. Onun 10 kilometri Ermənistan ərazisində yerləşir. Akif Şıxkərimli Sinəsət, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.